Xalq artisti Səməd Səmədov daha bir yaşına qədəm qoydu. Ad günümdür. Bütün ad günü olanları bir gün ürəkdən təbrik edirəm. Məşhur bu şad günündə qismət qrupu tək qoymadı. Xalq artistini elə erkəndən ATV Magazinlə birgə təbrik etdi. Yeri gəlmişkən, bu Səməd Səmədovun mahnısıdır. Mən bu mahnıya maya bıraxmışam. Anajımanı pul vermişəm. Əməlli başlayıb bu mahnını brend eləmişəm. Bunlar da icazəsiz, bunlar da məndən icazəsiz götürüb oxuyublar. Deməli həmişə... Məhkəmə. Həmişə... Məhkəmə. Ya. Hazırdan hazır olursan da, yəni ki, hazırlayıb, anajıma elətdir, pul xəşdiyib, biz yəb oxuyuruq da hazır. Nəyimizə lazım, biz əlavə pul xəşdiyib. Toya gedirik, aldığımız qanarları da qoyuruq cibimizə. Qismət qrupu həmişə yanımızda. Da, qoymayıblar yatmağa, içdi bir tərəfdən, iç bir tərəfdən, bunlar da bir tərəfdən gəlib qapını döyürlər, deyirəm səhər kimdir ay Allah, açıb görürəm qismət qrupudur. Görəsən qrup xalq artistinə nə hədiyə alıb? Tort gətiriblər, heç hələ baxmamışam, tortu haradan alıblar, fərri tortudur. Həyat yoldaşım üçün də yaxşı buket gül çiçəyi gətiriblər. Da, sağ olsunlar, var olsunlar. Happy birthday, happy birthday to you. Happy birthday just for you. Happy birthday, happy birthday to you. Happy birthday, happy birthday. Gəldik qapını döydük ki, sizi təbrik edirik Səməd müəllim. Səməd müəllim dedik, artıq siz gecikmisiniz. Ona görə ki, saat 12:00 keçdi. Ayın 17-si olanda məni ilk həyat yoldaşım təbrik elədi. Və qismət qrupunda deməli 17 sentyabr. Yarandığı gündən 3 il bundan qabaq bu qismət qrupu yaranıb və bugün 3 ildir ki qismət qrupu yaranıb. Sizi də təbrik edirəm mən ürəkdən. Səməd Səmədov ad gününü qeyd etməyi xoşlasa da hədiyə almağı sevmir. Xoşlamıram. Xoşlamıram kiməsə əziyyət verim. Valla. Kimsə geçsin mənə görə 50 manat, 100 manat, yəni nə qədər xərcləsin və mən xoşlamıram belə. Dedilər, güldülər, zarafatlaşdılar da. Artıq bu aksiyomadır ki, mənim əlim kimə dəyir, mənim əlim kimə dəyir. Bunlardan sonra ola bilər kimsə məndən müraciət eləsin. Kimsə məndən xahiş eləsin ki, Səməd müəllim bizə də dəstək olun. Yox. Mən bunlardan azı bir 50 min, 100 min almalıyam ki, bunlardan sonra kiməsə dəstək olmayayım, kimisə bunların üstünə çıxarmayayım. Bunlar ucu həyəcan olacaqlar ki, ya bu söhbətdir. Valla 50 min yox lazımdır, 100 min də verim Səməd müəllimə qurbanla. 100 min. Qardaş, 100 min versəm, mən gəlib özüm də sizin qrupunuzda işləyəcəm. Xalq artistinin yaşına gəlincə, yığdım bu dünyanın malın dövlətin, 50-ni aşırdım, 100-ə nə qaldı? Həqiqətən yaşın nə fərqi var? Hər yaşın öz gözəlliyi var. Mən deyim də, 55 Allah xeyir versin. Yaratdığı qrupla fəxr edən Səməd Səmədov onlara vaxt qoydu. Bu gedişlə necə uşaqlar öz üzərində işləyirlər, əziyyət çəkirlər. Gələn il bu vaxta onlar olacaqlar nömrə bir Azərbaycan. Yay ayını bolluca çalışan qismətdən sonda ilk məhəbbətim adlı yeni mahnı da gəlir.